Vətən müharibəsində ən qanlı döyüşlərin getdiyi ərazilərimizdən biri də Qubadlı rayonudur. Buna səbəb rayonun əsasən dağlıq ərazidə yerləşməsidir. Qubadlıda hündürlüyü 1000 metrdən 2000 metrə dək olan bir neçə dağ zirvəsi var. Bu yüksəkliklər uzun illər Qubadlı rayonunu işğalda saxlayan düşmən qüvvələrə böyük strateji üstünlük verirdi. Bütün bunları nəzərə alan peşəkar hərbçilərimiz yuxarı komandanlığın incəliklə hazırladığı əməliyyat planının icrasına başladı. Plana əsasən ilk növbədə rayon ərazisindəki dağ zirvələrinin, strateji yüksəkliklərin düşməndən təmizlənməsi həyata keçirilməli idi. Bu ərazilərdə ağır döyüşlər oldu. O da ki, onların strateji yüksəkliyi onlardaydı deyən, ona görə biraz ağır oldu. Şəhidimiz, qazimiz oldu, amma şükür Allaha torpaqlarımızı işğaldan azad edilmədi. Hazırda bu ərazilər azaddır və siz də bunda pay sahiblərindən birisiniz. Yenidən bu ərazilərə gələndə hansı hissləri keçirirsiniz? Sevincək olsan ki, yəni, öz ərazimdir. Gələrim, rahat hərlənirəm, gəzirəm, eləyirəm. Misal üçün, arada bir gəlirik, döyüşdə olduğum istiqamətdə, misal üçün, deyək, bu istiqamətlərdə ürəklə hərlənirəm, gəzirəm, eləyirəm. Yoldaşlarım yadıma düşür. Allah bizim şəhidlərimizə rəhmət eləsin. Qubadlı uğrunda döyüşlərin ilk günlərindən düşmən xeyli sayda canlı qüvvə, silah-sursat, hərbi texnika itirdi. Bir o qədər də silah-sursat, tank və artilleriya qurğuları qənimət olaraq götürüldü. Növbəti günlərdə ordumuzun qarşısında tab gətirə bilməyən düşmən bir sıra mühüm yüksəkliklərdən və mövqelərdən də geri çəkilməyə məcbur edildi. 1200 metr yüksəkliyə malik olan Qartız dağı. Qubadlının azad olunmasında bu yüksəkliyi xüsusi əhəmiyyət kəsb edirdi. Azərbaycan ordusu düşmənin gözləmədiyi anda yüksəkliyi aşaraq hücuma keçdi və Qubadlı işğaldan azad olundu. Ərazinin çətin relyefli və hava şəraitinin ağır olmasına baxmayaraq Azərbaycan ordusu müvəffəqiyyət qazandı. Digər müsahiblərim isə həmin günlərdə artıq düşmən ordusunun əsgər və zabitlərinin döyüşə girməkdən imtina etdiyini, silah texnikanı ataraq qaçdıqlarını bildirir. Vaxt vardı, məsələn, oradan biz lor dilində deyim, Açıqa ilə baxırdıq bura, binokulla baxırdıq, amma indi hal-hazırda biz orada yox. Məsələn, hansısa bir erməni bir iştirak eləmişdi, Lasrının girişində, Zəngilanın girişində, bəs bura gələ bilmərik, biz znakı qoymuşuq biz bura, Bakının yolunu bilək, neynəyək, amma hal-hazırda biz onlara daha üstünlük gəldik, şükür Allaha gəlmişik, qalib ordu yox. Yəni, bunun üçün çox fəxr edirəm mən ki, mən Azərbaycanlıyam. Qalib ordunun qalib əsgəri hər an düşmənə yenə də layiqli cavabını verməyə hazırdır mı? Bəli, bəli, yenə də hazırdır. Yenə dimdik durmuşuq, komanda gözləyirik. Torpaqların işğaldan azad edilməsində iştirak etmək, pay sahibi olmaq necə bir istidir? Şərəfdir. Ona yaxşı şərəf yoxdur, yəni gürurdur. Həm, bilirsən ki, insan nə qədər özünü çətinliyə atırsa, nə qədər olunub, onu da başa düşür. Və mən üçün şərəfdir bu, mən döyüşlər olmuşam, yəni özümü döyüşlə sınamışam. Və bu mənim üçün bir həm həyatımın xatirəsidir, həm gələcək nəsillənmə nəsə danışmağa bir sözüm də olacaq. Ordumuzun yüksək döyüş ruhu qələbə əzmi nəticəsində Vətən müharibəsinin 29-cu günü, oktyabrın 25-də rayonun daha bir neçə kəndi və Qubadlı şəhəri işğalçılardan azad edildi. Əlbəttə, bu kimi fəaliyyətlər düşmənin döyüş əziminin qırılmasına və onların məhz həmən mövqələri qoyub qaçmasına səbəb olur. Qubadlının işğaldan azad olunması Laçın koridorunun bağlanması, hansı ki düşmənə gedən təminat təchizatının tamamilə dayandırılması və digər istiqamətdən məsuliyyətə irəliləyən bölmələrimiz var idi ki, onlar üçün də ciddi şəkildə üstünlük yaratdı. Bəli, Qubadlının azadlığı zəfərə doğru atılan daha bir addım idi. İndi Azərbaycan ordusunun hərbçiləri bütün azad edilən ərazilərimiz kimi Qubadlıda da xidmətini qürurla davam etdirir. Müharibədən sonraki dövrdə də təlimlər keçirilir, döyüş hazırlığı yüksək səviyyədə saxlanılır. Əminliklə deyə bilərik ki, tarixi ədalətin bərpa olunduğu bu torpaqlara bir daha düşmən ayağı dəyməyəcək. Zəfər və bu zəfəri bizə yaşadanlar xalqımızın yaddaşında daim qalacaq.